Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar. Sifariş etdiyimiz köynək gəlib çıxdı. Ümumiyyətlə, xaricdən geyim malları sifariş edərkən onların ölçülərinə diqqət etmək lazımdır. Saytlarda, onlayn alış-veriş mağazalarında ölçülər müxtəlif standartlarda təqdim olunur. Bunlar əsasən Avropa, Asiya, Çin, Amerika, İtaliya və s. standartlarında olur. Bizim sifariş etdiyimiz köynək gördüyünüz kimi yaşıl rəngdədir və biz onu məhz rənginə görə seçmişik. Ölçüsünə gəldikdə isə biz onu el ölçüsündə sifariş etmişik və bizim seçimimizə əsasən standart fərqi olduğuna görə geyim bir qədər kiçik ölçüdədir. Yəni, bizim sifariş etdiyimiz el ölçüsü başqa standarta uyğun olmuşdur. Materialına gəlincə isə diqqət edək, materialı nazik bir materialdır və bu da köynəyi sərin olmasına gətirib çıxarır. Materialı pis deyil, onu da deyim ki, təmiz pambıq deyil və gəlin onun əynində necə qaldığına baxaq. Ölçüsünü düzgün seçmədiyimiz üçün əynində azca kiçik qalır və ona görə də əsasən bu kiçiklik onun qollarından nəzərə çarpır. Budur. Nə isə. Sağ olun, Allah amanında.